Videoya keçməsən Əbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İnsanlar panikaya düşməsinlər, gedib rahat yatsınlar. Konkret az xəbər verir ki, bu sözləri mənəsət azı açıqlamasında Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirib. O qeyd edib ki, zəlzələ paytaxt Bakıda hiss olunmayıb. Reklamınızı Smart B ilə effektiv edin. Zəlzələ saatlı Şirvan arasında hiss olunub. Dərinliyi çox olsa da qorxulu bir şey yoxdur. İnsanlar maqnitudanın 5 bir bal gücündə olmasına görə qorxmasınlar. Bakıda külək olanda da 30-cu mərtəbədəkilər hiss edir. Mən özüm zəlzələni hiss etmədim. İnsanlar panikaya düşməsinlər, gedib rahat yatsınlar. Bununla yanaşı, Milmuğan iqtisadi rayonu maksimum 6, 7 bal gücündə zəlzələlərin baş verə biləcəyi bir ərazidir. Zəlzələdən sonra xırda təkanlar baş verə bilər, amma qorxuya düşməyə ehtiyac yoxdur. Bunu referans azı açıqlamasında Azərbaycan Milli Elmlər Akademiyası Akademik Əliyev adına Coğrafiya İnstitutunun Ekogeoqrafiya şöbəsinin müdiri, Coğrafiya üzrə fəlsəfə doktoru Ənvər Əliyev deyib. Onun sözlərinə görə 5 baldan yuxarı zəlzələlərdən sonra xırda titrəşimlərin olması normaldır. Həmin ərazilər ümumiyyətlə çökmə suxurlarla doludur. Muğan iqtisadi rayonu sanki kiçik Qafqazla böyük Qafqazın arasında onların çöküntü səxurlarının yuyulub gəldiyi ərazidir. Aras çayı, Kür çayı onun qolları yuyub gətirib orada çökmə səxurlardan ibarət bir ərazi yaradıb. Ümumiyyətlə biz artıq Azərbaycan ərazisində baş verən zəlzələləri normal qarşılamalıyıq. O ərazi zaten 5-6 ballıq ərazilərdir. Elə bir qorxulu şey yoxdur.